körpə uşaqlarımız var, nəvələrimiz var. Nəfəs alma mümkün olmur. Bir tərəfdən isti, pəncərələr açıq olur. O iyi de eve girenden sonra o iyi evden mümkün değil çıkartmak. Ne yandırır baş çıkartmak olur. İyi geceler evimizden yatabilir. Uşaklar da yatan yerde uyanırlar. Özüne bakırlar ki bu nedir? Adiyeti kurumlarda. Bu ne Seracan Cengiz? Ölürüm. Kanalımıza müraciət edən Lənkəran şəhər Tənqivan kəndinin bir qrup sakinləri bildirirlər ki, Lerik rayonunun Piran kəndində olan Levro MMC Toyuq fermasından çıxan ifunət qoxusu onları boğaza yığıb. Sakinlər deyir ki, üstəlik zavodda tullantılar yandırılıb, onları xəstəliyə sala biləcək iyə məhkum edilirlər. Dəfələrlə adiyyatı qurumlara müraciət etsələr də heç bir nəticəsi olmayıb. Onlar kanalımız vasitəsilə adiyyatı qurumlara yenidən müraciət edərək, məsələ ilə bağlı tədbir görülməsini xahiş edirlər. Kanal 13 olarak karşı tarafında mövqeyini işıqlandırmağa hazırıq. Daha etraflı şikayetçilerin öz dilinden işidir. Lənkəran rayonunun Tənqivan kənd sakini Nusrat Osabi yerli oldu. Bizim şikayetimiz, müraciətimiz budur ki, Ekoloji ve Təbii Sərvətlər Nazirliyinə. Bizlə qonşu olan Piran kəndində broiler fabriki var. Gecələr onlar saat 11-dən 3-ə kimi, 4-ə kimi tullantıları yandırırlar, iyidən, qoxudan qala bilmirik. Körpə uşaqlarımız var, nəvələrimiz var. Nəfəs alma mümkün olmur. Bir tərəfdən isti, pəncərələr açıq olur. O iyi de evə girəndən sonra o iyi evdən mümkün deyil çıxartmaq. Biz boğuluruz. Nə yandırır baş çıxartmaq olmur. İyi gecələr evimizdən yata bilmirik. Bizi ya buradan köçürdü. Mümkün deyil də yatdı, bilmək olmur. Tullantısı olur aralda. Baş çıxartmaq mümkün deyil ya. Kimə şikayət edək? Nəli? Tənqivanda yaşayıram. Neçə vaxtı hər iki, üç gündən bir yaman iyi gəlir. Piran kəndindən gəlir. Orada bilmirəm cücə zavod idi nədir. Ancaq ki, uşaqlar da yatan yerdə uyanırlar. Özünə baxırlar ki, bu nədir. Haçandan başa salıram ki, evə iyi girir. Tənqivan kənd sakini. Bu qonşu olan kənddən, Piran kəndində tonlarla toyuq fermanın, akordun yandırırlar. Gecə saat 11-dən oyanan. Saat 3-ə, 4-ə can. Biz boğuluruz. Biz də buna bir sancan çəkmək, yəni yuxarı qurumlardan bunu istəyirik. Kim baxır? Bu axşamlar. Ekologiya baxır. Fevqalada baxır. Pajar baxır. Saat 12-dən başlayır. Saat 3-ə, 4-ə qədər. Uşaqlar hamı düşürlər yatan yerdə. Bu gün bir də görür ki, qeyb oldu. Bilinmir, görünmür. Gözə görünən bir şeydir. Hardan gəlir? Xaç olunur. Adiyyəti qurumlardan. Bu nə Səracan çəkdi? Ölürüm.